Varlığa məna bağışlayan gözəl Tanrının adı ilə. Əzizlər, bu vaxtınız xeyir olsun inşallah. Biz Həyat Aynası bərnaməsi ilə siz əzizlərin evlərinə qonaq gəlmişik. Bugünlər biz əziz atanın qulluğuna qonaq gəlmişik. Fikir eləyən bir 50-60 ildir bu peşədədir. 50-60 il olar? 70 ildir. 70 il. Neçə yaşın var? Əzizlərin xidmətə 91-əm. Vəli Quran tarixim yuxarıdır. 91 yaşım var. Bəli. Maşallah qəşəh qalıbsan. Bəli. Bu peşənin adı nə mənədir? Dəllək. Dəllək, əhsən. Bu işin adı dəlləklikdir. Dəlləklikdir, hə. Əcələyə xidmətə mənim əvvəldə soru cərrahla işlərdim orada. Sonra diç çəkərdim, baş kırxardım, uşaq xətəni elərdim, əcələyə xidmətə qoldan qan alardım sətəlcəmdən. İnaqdan, uşaqdan qan alardım. Təqribən bir 30 ildə elə olar işləmişəm burada. Burada da, orada da. Da o inaqdan qan almazat o zaman da qaldı. O zaman da qalıb, bəli, elə o zamanı deyəm də mən. Xanəndələrdən dilin altında iki dənə göy balı damar var, oradan alaydım. Səslər yatsılaydı. Dilin altında bir dənə dəlik var. O su gəlməsə o dəlikdən qəza istənməz. Öz başı üçün vurək. Öz başımı ərz eləyəm xidmət və vaxt olar daraq qoşaram özüm vururam. Hələn bürmüşəm dönüb də təzə baba. Bundan da boynumun dalı yıkmışam. Bak. Burada bak. Bunların bir gücü var, o dəlləkli gələndə onu bülüyə çəkərdim. Bülüyə çəkərdim, qəş var idi. Qəşə belə-belə çəkərdim. İtilərdi. İtilərdi. Onda da təfrihimiz olardı. Bir qram verər, iki qram verər, hər nə verər. Nə cür deyərdin, eyni onu denən? Bir qram verər, iki qram verər, üç qram verər, hər nə verər. Hər nə verər, ildə iki batman buğdaya baş girmişəm. İki batman buğdaya da girmişəm. Alan Nəzir, gündə neçə dənə müştərin olur? Gün olar, məsələn, belə fərz elə 10 dənə olar. Gün olar, 5 dənə olar, gün elə biraz, qap 15 dənə də olar. Hünər kəsbidir, ayaq üstə durmaq hünərdir. Belə olub 15 saat ayaq üstə durmuşam. 15 saat getdidən təzədən hünər kəsbi. Onda da bir şey alınmaz. İki başın birini qırxardım. 2 qranə, 3 qranə, 5 qranə. Bir dəfə endişim yadımına gəldi. Bütü mən aldım acıq elədi. Getdi yoldaşı gəldi dedi. Bir dəqiq dir də. Valla da. Dedim əğyar ilə gəzmə gözəlim, sənə çox yalvardım, indi dincəl gözəlim, mən də ölüb qurtardım.